Zəhmət olmasa baxın, budur. Bu ağaclara 15 ildir qulluq edirəm. Qorumuşam, saxlamışam. Baxın, bu bax burada mən xan çinar ağacları əkmişdim. Bax burada hamısı qırılıb 8 il bundan qabaq əkdiyim xan çinar ağacları. Qara ağaclar. Təbiətə qarşı zorakılıq. Arx oradan gedir. Arx heç işlənməyib. Bax budur. Qara ağaclar. Bu cür təbiət yaratmışdım burada. Bu cür təbiəti mühafizə etmişdim burada. Əkilən ağaclara baxın. Bax, bu ağacın nə günahı var idi? Bu ağacların nə günahı var idi? Köylü köməkdə qırılıb çıxmasında. Baxın. Bu təbiətə qarşı zorakılıqdır, öz başınalıqdır. Kimsə bu qalibə yox deyəcək, dur deyəcək, qırma deyəcək görən. Baxın, görün mən bu ağacları neçə ildir qorumuşam, qulluq etmişəm. Öz zəhmətim hesabına, yerimin baş hissəsi olduğuna görə. Bax, burada xan çinar ağacları əkmişdim. Budur. 4 dənə burada xan çinar əkmişəm. Bax, öz yerimin içərisidir. Hanı yoxdur. Sirif qırıb dağıdıblar. Qorumuşam, saxlamışam. Bu gün də deyilənə görə gəlib bu ağacların hamısını məhv edəcəklər. Bu ağacın bu dərəcədə böyüməsi üçün neçə il lazımdır görəsən? Bu ağacları qıran insandır, yoxsa heyvan? Bu dərəcədə öz başınalıq olarmı? Buranın bu arxa aidiyyatı nədir görən? Bu arxlar qazılmışdır da. 5 il bundan qabaq. Ağaçların kütləvi şəkildə məhv edilməsi. Təbiətimizin qoruyub saxlamaq lazımdır. Baxın. Baxın. Öz zəhmətim hesabına, özüm əhmişəm, becərmişəm, qorumuşam bu ağaçları. Ki kimsə gəlsin, yerindən çıxarsın, qırsın. Təbiətə qarşı zorakılıqdır, öz başınalıqdır. Bütün ağaçların hamısı məhv edilir, kütləvi şəkildə. Orada 4 dənə xan çinar ağacı əkmişdim, bax burada. Yoxdur, sıyrılıb yeri. 8 il bundan öncə əkdiyim xan çinar ağacı. Məhv edilib. Bu gündə deyilənə görə bu ağaclardan günün yarısına qədər əsər əlamət qalmayacaq. Hamısı qırılıb məhv ediləcəkdir. Xahiş edirəm bunun haqqında bir tədbir görün.